Ben onunla gurur duyuran bir ata kimi, bir valideyn kimi, bu dövüşlerde de mertcesine dövüştü, vuruştu. İlk ateşi de düşmene namik indirdi. Dört kendin alınmasında büyük uğurları oldu. Düşmene ağır zerbeler indirerek düşman cephesi yarıldı ve o da reli giderek şehitliği zirvesine uzandı. Sonuncu danışığımızda sentyabrın 27-si səhər saatlarında oldu, 9-un yarısı belə olardı. Zəng elədi, sadəcə bir dənə onu dedi ki, haqqızı mənə halal eləyin, uşaqlardan müğayət ol, özü qoruyun. Bunu dedi və mən ona heç nə deyə bilmədim, telefonu söndürdü. Ondan sonra əlaqə saxlaya bilmədik. Yəni onun mənə emanət elədiyi iki oğul övladı var. Onlar da hərbiçi olmaq istəyirlər. Mən çalışacağım ki, onlar ataları kimi layiq, vətənə layiqli övlad olsunlar.